Abuş prezidentinin soyqırım ifadəsini işlətməsi, tarixin tərifi olunması, həqiqətlərin danılmaması və beynəlxalq hüququn nüfuzdan salınması kimi qiymətləndirilməli və şiddətlə qınanmalıdır. Telegraf.com xəbər verir ki, bu sözləri Milli Məclisin deputatı Hikmət Babaoğlu deyib. Əslində 1915-ci ildə Erməyllər Türklərə və Anadoluda yaşayan digər müsəlmanlara qarşı soyqırım törədiblər. 1918-ci ildə Azərbaycanlılara qarşı soyqırım törədiblər və nəhayət 1992-ci ildə bütün dünyanın göz önündə Xocalı soyqırımını törədiblər. Əgər Joe Biden soyqırım ifadəsi işlətmək istəyirsə, birinci Ermənlərin Azərbaycanlılara qarşı törətdiyi soyqırım ifadəsini işlətsin. Məsələnin kökünə gəldikdə isə 1 So Bidenin soyqırım ifadəsini işlətməsi beynəlxalq hüquq baxımından heç bir hüquqi məsuliyyət yaratmır. 2. Avropa İnsan Hüquqları Məhkəməsinin bu iddianı hüquqi baxımdan radd edən məhkəmə qərarı var. 3. Soyqırım silahı istifadəsi bir dəfəlik olan silahıdır. Sadəcə ildə bir dəfə siyasi şantaj vasitəsi kimi Türkiyəyə qarşı tuşlanır və müəyyən güzəştlər əldə edilirdi. Biden bu silahı atdı və bitdi. Yəni Abşin qardaş Türkiyəyə qarşı istifadə etdiyi təzyiq alətlərindən biri artıq yoxdur. 4. 1915-ci il hadisələri beynəlxalq hüquqda tərif edilən soyqırımı kriteriyalarına əsla uyğun deyil. 5. Biden soyqırımı silahını Ermənilərin də əlindən aldı. 6. Ən təhlükəli fikri isə Baydenin biz bunu genosidi qəbul etməyi kimisə günahlandırmaq üçün deyil, baş verənlərin təkrarlanmaması üçün edirik ifadəsidir. Bu fikrin çətir altı məzmunu: Türkiyəni hədələmək, vətən müharibəsində Azərbaycanın yanında olduğuna görə onu siyasi müstəvidə şantaj etmək, İrəvandaçı qərbpərəst qüvvələri dəstəkləmək və onları seçkidə qalib etmək. Regionda altı tərəfli formatda mümkün əməkdaşlıq platformasının yaradılmasını əngəlləmək, Ermənistanda Rusiyanın nüfuzunu aşağı salmaq, 44 günlük müharibədə erməniləri tarixi məğlubiyyətinin səbəbkarı kimi Rusiyanı göstərmək və Cənubi Qafqazda yenidən müdaxilə planlarının olmasını bəyan etməkdir. Abush prezidentinin soyqırım ifadəsini işlətməsi, tarixin təhrif olunması, həqiqətlərin danılması və Beynəlxalq hüquq nifuz Beynəlxalq hüquq nifuzundan salınması kimi qiymətləndirilməli və şiddətlə qınanmalıdır.